Əziz dostlar, əziz ağalar, gördüyünüz kimi 2022-nin Hyundai Palisade. Maşın gördüyünüz kimi ön hissəsində nə qədər qorxulu görsənsə də, sadəcə yəni bir dənə bufer alın üstünə atırsa, bufer yox deyə belə görsən. Bufer, abrisovka, bir də sol tərəfin faraları gördüyünüz kimi. Baxın, Bakaven, Lanjor hamısı yerindədir. Baxın. Yəni, hamısı yerindədir gördüyünüz kimi. Kapotunda bir-iki işlər var düzəlməli. Krel işlənməlidir. Gördüyünüz kimi maşının sol hissəsində sağ hissəsində digər bir zədəsi yoxdur. 85 min maşın yol gedib. Maşının arxa hissəsinə gəlincə isə babalar, maşının arxa hissəsində gördüyünüz kimi patpres bir dənə lazımdır. Arxa şüşəyə, yəni belə desəm, bagajında belə bir xırda batığı var, onu düzəltmək lazımdır. Maşının sol hissəsi, sağ hissəsi, sol hissəsi gördüyünüz kimi zədəsi. Maşına qapıda açarsa daxil olma, kör nöqtənin sensoru, belə bir interyeri var maşının, deməli mebel işləmələrlə belə bir salonu var. Oturacaqların isidilməsi, rolun qızdırıcısı, sunrufu, monitor, palasa tanıma, zolaq tanıma, adaptiv cruise control, elektron əl əyləci. Gördüyünüz kimi, kim maraqlıdırsa dostlar bizlə əlaqə saxlasın. Maşın çox gözəl qiyməti oynayıb, əldə edib. Burada da təmir edə bilərik. Hazır vəziyyətdə sizə göndərək.